Çok sağ olun minnettar Ömer birinize. Allah razı olsun. Emin bir xahiş elədi. Onu yerine getirmeliyiz. Ve İlgar'ın daylarının sifarişidir. Sağ olsunlar minnettar Ömer birine. Vüsal, Allah seni hoşbaxt eləsin. Emin dedi ki, Müsrət Kəsəməllinin biri vardı, biri yok. O şehirdi. Sonra müğənilərimiz inşallah dilgəmi oxuyacaklar bir dənə də. Qonaqları yani tez-tez sağlık deyib yormayaq. Biraz da dincələk. Sonra rəqs edək. Bəli, aydın baba, elədir. Olan olub. Keçən keçib. Belki de indi daha kövrəlməyin yeri yok. Ömrü boyu belə gəlib mənim ki, əvvəlindən biri vardı. Biri yok. Uzaqdaydı mən dediğim o çağlar. Ürəyimdən geldi, keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar, bizim evde biri vardı, biri yok. Gözlerime doldurmuşam yağışı, bir köynette çıxartmışam ben kışı. Şalvar pencah geyinirdi taçım, bende ise biri vardı, biri yok. Mən orduya neler görüp geçmiştim. Ay emin ürək alıp ürək kırıp geçmiştim. İki kıza çönül verip geçmiştim. Qaydanda biri vardı, biri yok. Üzüm güldü tələbəyəm deyəndə. Sıxılırdım dost pencəyin geyəndə. Müəllimlə dil tapa bilməyəndə qiymətimin biri vardı. Biri yok. Uzaq yazdı. Əmir, dayı, bibilər. Allah heç kimi yetim böyütməsin. Atanı, ananı heç kim əvəz edə bilməz. Nə əmir, nə dayı, nə bibi, nə xala. Heç kəs. Uzaq gəzdi, əmi, dayı, bibilər, söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər. Bir başlıq pulu, bir də məhəbbət. Məndə isə biri vardı, biri yox. O yazıq kasıqdan başlıq pulu istəyirlər, hardan alsın, yoxdur. Amma məhəbbət istəyirlər, dünya qədər var. Nişan üçün İki şey istediler, mende ise biri vardı, biri yok. Bize kulak asanların ocağını arz edirəm, ay namir. O biri vardı, biri yoktu, yok. Allah ikisini de var eləsin. Amin diyenler el çalacak 100%. Milletler Ömer birinizə. Emin çok sağ ol. Bir dilgəmi gəlsin mi hasta hasta? Sevinç hanım, Gədəbəyimizin bülbülü. Sevinç hanım, onun bacısı. Allah canınızı sağ olasın. Aşk alattın. Var olun. Dilgəmi gəlsin bir dənə. Ya Allah. Bir de kopmayalım.
Qondu sənə yar, bir də qonmayacaq bir özgəsinə. Oydur gözlərimi atqınan çölə, səndən qeyri baxsa bir özgəsinə. Zülfün salsalı kaşları çamağa dedin ne dedi? İçində tac olan sənsən, Əzrail donunda can alan sənsən, mən necə can verim ay zalım bir özgəsinə. Saf gönüller bulandıran şeytanlardan uzak eyle. Bedemelli yalan sözlü ara kurlar gizli gizli. Yüz demirem, iki yüzlü insanlardan uzak eyle. Sevinç gönder her anına, yakşıların ürvanına. Allah, eyşanı çehmet yanına. Nadanlardan uzak eyle, nadanlardan uzak eyle. Hay hay batırın asırları dün.
Ha, çok sağ olun Sevil Hanım. Aşık Alaaddin çok sağ ol. Teşekkürler. Var olun minnettarım. Emin kardeşime çok sağ ol diyorum. Teşekkür ederim.